Xaçmaz rayonunda buğda anbarı yanıb. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə rayonun köhnə Xaçmaz kəndində qeydə alınıb. Hadisə yerinə Xaçmaz dövlət yanğından mühafizə hissəsinin yanğın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Yanğın söndürülüb, daha geniş əraziyə keçməsinin qarşısı alınıb. Nəticədə anbarın 300 kvadrat metrlik dam örtüyünün 100 kvadratı yanıb. Faktla bağlı araşdırma aparılır.